Selamun aleyküm. Aleyküm. Özümüzü təqdim edeyim. İsmailoğlu Müzəffər Cəfəroğlu. İsmailoğlu Müzəffər Cəfəroğlu. Zəfəroğlu, Zəfər. Zəfər. Bəli, bəli, Zəfəroğlu. Müzəffər bəy, yaşayış yeriniz aradır? Tərtər rayonu Şıxaq qəsəbəsi. Nədir? Şıxaq kəndi, indi qəsəbədir, indi kənd gedir. Şıxaq kənd, Tərtər rayonu Şıxaq kəndi. Marquşaman. Marquşaman, bəli. Marquşaman deyilən yer. Bəli, bəli. Bunun bu tərtər hadisələri ilə bağlı işgəncələr görmüşsünüz, başqa hadisələr gəlir. Sərbəst, sakit, tərtər anlamadan rahat-rahat danışın. Sadəcə biraz tarixləri zaten sağ olsun, dəqiqliklə xatırlayın. Tarix valla bu dəqiqə məndə bilirsiniz nə deyir. Yaddaş pozğunluq çox alıb gedib, tutur gələndən sonra. O işgəncələr. Hə, o işgəncələrdən sonra bir aydan artıq mən presdə qaldım. Bantezimdə. Burada mənim başıma meşə o saldırılar apardılar. Orada məni döyülürək, gündə 4 dəfə 5 dəfə. Sən hərbi sürüyorsun, hərbiyə? Xeyr, xeyr, kənd sakiniyəm. Kənd sakiniyəm. Marquşaman kənd sakiniyəm. Özümün bir balaca mağazamı da istalabım var idi. Yəni mənim hərbiçilərlə heç bir münasibətim yox idi. Amma bu 2017-ci ilin may ayında o vətənə xəyanət. Bəli, bəli, bəli. Mən başını danışa. Necə oldu apardılar səni? Mənə heç 2016 aprel döyüşündə evimə top mərmisi girmişdi. Erməninin atdığı mərmi YouTube-da da var. Onunla əlaqədar, yəni mən şey elədim ki, yəni mənim ümumiyyət köməkdarlıq eləyim. Düzdür, demir amma yazdım mən ora-bura. Bu aprel döyüşündən sonra ay bugün gələrik, ay səhər gələrik. Nəsə elə oldu ki, bir gündə gəldirəm mən çağırdım, bu 2017-nin söhbəti. Apardılar şöbəyə, şöbədə mavi iynə vurdular, yatıstırdılar. Nə şübhə, hansı şöbəyə? Tərtər polis şöbəsinə. Apardılar orada da məni yatıstırdılar. Bir vaxt... Nə adına apardılar, nə səsin? Valla elə dedilər, rəyək çağırır sən, köhnə rəyəksin. Getdim oraya, oradan da işinə. Biraz necə deyərlər indi, yəni mən rayon tanıyan tanıyır, mən kiməm, nəçəyə. Orada da belə şeylər, mən dedim, mənim işinizdən xəbərim yoxdur. Nə soruşurdular sizə? Mənə qayıtdı ki, sən hara ərzə yazmışsan, nə bilmə. Mən də dedim ki, evimlə nə qədərdir, yəni evim, fakt bu dəqiqədə bax, evimə dağılıb, yəni özüm bərpa eləyirəm. İndinin özündə də öz evimi bərpa eləyirəm mən. Onun əlaqədar nəsə orada da bir şeylərdə sonra mənim başım iynə vurdular mı? Birini qolumdan vurdular. Birini yanımdan vurdular. Saldıra kepeziyə şöbənin içində. Yatızdırdılar məni. Kim vurdu? Vallahi indi adını bilmirəm. Polis əməkdaşı. Yalan deyirəm, mülkü idi bura. Nə idi başım çıxmadı. Yatızdırdılar. Hə, şöbənin içində. Bəli, rəislə də görüşdürdülər məni. Köhnəmi, qabaq kirə. Yadımdan çıxdı yalan deyirəm adı. Yəni 2017-ci may ayı. Bəli, bəli, bəli. İynəni vurdular, yatızdırdılar, bir vaxt baxdım ki, gözüm aça bilmədim. Elə gördüm, başımda meşox, nəsə uzun yol yedirəm. Apardılar, saldılar məni, sən demək, bantizmmiş. Bakıda? Bakıda. Bantizm yəni mütəşəkkil cinayətkarlıq. Mütəşəkkil cinayətkarlıqla əlaqədə. Mənə apardılar orada da olmazın zulmunu, gündə 4 dəfə, 5 dəfə topa verdilər. Nəyə görə? İki dənə ki, mən erməni əməkdaşlıq eləmişəm, dedim xeyr. Hə, dedim xeyr, mənim heç dedim, mən dedim, Allahın dedim, heç mən kəndimizdən yuxarı çıxmamışam, araşdırıb. Necə əməkdaşlıq, necə eləmişsən? Hə, güya ki, mən dedim, qoynum varmış, sistem adı ilə yatağım var sənin, dedim xeyr, mənim insanlardan gəlmə qoynum olmuyor. Hə, onlar elə qədər apardılar, nəsə, orada bantizmdə döydülər. Hə, qoynum var, laf var. Hə, dedim, məndə maldarlıqdır, belə dedim, bir dedim, dükkandan istalab var da məndə, mağazinim, şəxsi istalab olmuyor. Orada da döyülürək, gündə 3 dəfə, 4 dəfə toka verirlər. Yəni tokun izlər bilə qəbə bədənimdədir. Mən ad vermirəm, amma inşallah lazım olarsa bir-bir hamızın adını deyə bilərəm. Bir ay yaxın mən presdə qaldım. Daxil orqanı bu dəqiqə mənim. Gələndən sonra bir dəfə əməliyyat olmuşam Bakıda. Bu dəqiqə burnumda da qırıq var. Nəfəs ala bilmirəm çətinliklə. Bıçaqlarımın yarası hərə salam. Necə işkəncə verirlər? Kəssin o günlərim, qayıtmasın qardaş. Deyə bilmirəm, yadıma düşəndə başım havalanıb, birdən pozulub, beynim pozulub, Allahım olsun. Evdə də birdən deyirib ki, mənim də gözü tutur, dillənməyim, əsəb keçirdim, psiq əsəbdir məndə. Allahın olmaz zulmunu, erməni deyirmək ilə zulm verməzdim, Allahım olsun. Gündə 3 dəfə, 4 dəfə toka verirlər, dubinka ilə təhbişirlər, Allahın olmaz zulmunu verirlər, qandalda verirdi, sağırdılar məni. Nə bilim? Deyirdi belə, deyirdim Allah haqqı, mənim heç nədən xəbərim yox. Quran haqqı heç nədən xəbərim yox. Allaha qurban olun. Daha ki, cənab nazirlə də görüşdürdülər mənim. Adını deyə bilmərim, yəni lazım olarsa deyərim. Dedim, mənim heç nədən xəbərim yoxdur. Nəysə, uzun sözün qısası, pul gücünə, bu günümə şükür ki, yəni
pul gücünə çıxdım, gəldim. Gələndə sonra yenə aylıq komendatura pul ödədim. Mənim sağlam olmamın yanı səbəbkə puluna, pul gücünə çıxdım mən oradan. Heç nəsiz, günahsız yerə. Məni tanıyan tanıyır. Ömür boyu siqaret çəkmən insanım mən. Tutulub gedəndə 98 kilo tutulmuşdum mən gedim. Amma qaydanda 52 kilo ilə qayıtdım. İndi yenə daxil orqanım ağrıyır. Ağır şey götürə bilmirəm. Oğlumu işə qoymaq istəyirəm deyirsinizsə, bu sənin oğlumu işə götürə bilmirəm. Bir dənə xahişim odur ki, ölkə prezidentimizdən, cənab İlham Əliyevdən xahişim odur ki, bu adı təmizləsin. Mən heç nə, mən bir dənə narkotiklə bağlayıblar. Gör, narkotik bir də silah olur. O da sübuta yetirildi ki, nə işə çəkənəm, nə silah hərləyənəm. O da sübuta yetirildi. Çünki ömür boyu mən siqaret çəkən adam olmam. Özüm idmanla məşğulam. İdmanla məşğul olmam. Heç ömür boyu siqaret çəkməmişəm. Heç nəsiz getdim, günahsız yerə. Rayona çıxıram, dost tanış görür. Özüm vicdan əzabı çəkirəm. Xahiş edirəm bir dənə bu ləkəni götürsünlər üstümüzdən. Amma lazım olursa adları hamısını bir-bir açıqlaya bilərəm. Lazım gələrsə. Amma hələ ki gözləyirəm. Bir dəqiqə Müzəffər bəy, mən tələsməyəm, bir şey soruşum sizdən. Sən apardılar ki, sən Erməniyə işləmişsən, Erməniyə əlaqəli olmuşsan. Hə, bantizmdə o söz deyirəm. Bantizmdə. Necə əlaqəli olmuşsan? Yəni əlaqə nə deməkdir? Gör ki, mən Erməniyə gedib gəlmişəm, öz şəxsi maşınımdan 2011-07-si vardı məndə. Gör şəxsi 07 ilə 90VV028 idi. Gör mən o maşınla, öz maşınım orada deyirdim. Gör mən olmuşam Ermənistanda, Stepanakertdə, Yerevanda, Martunidə. Sonra oradan keçmişəm Laçın, Kəlbəcər, Şuşada olmuşam, gör şəxsi öz maşınımla. Bir də qayıt gəlmişəm. Nə edəmişsən? Gör Kəlbəcərdə gəlib isti suda yeyib ermənilərlə yeyişmişəm öz maşın. Mən də dedim ki, xahiş edirəm, 2011-07-sidir. Vurun şeyə baxın, CEPARES var, tek pasportda da CEPARES var, maşın özüdür. Görün maşın 2011-ci ildə alınandan sonra maşın alın. O da vurdular, şeyə baxdılar ki, həqiqətən də maşını mən alanda 2011-ci ilə alın. Cəmi 4 dəfə Bakıda olmuşam. Bir alıb gətirən vaxtı, bir dəfə getmişəm Merqayıya, Bakıya, maşın sənədləşdirməklə əlaqədar özüm üçün. Bir də özüm elə bir qonaq getmişəm Bakıya, balcım oluyor, üs yox. Qalan vaxtı Tərtər, Marquşavan, Bərdə, bax belə olur. Gördülər, hamısı yalan sözdür. Sən nədə itham edərlər? Gör, mən ermənilərlə əməkdaşlıq eləmişəm. O dedin firma var. Hə, mənim qoyun yatağım olduğuna görə. Sonra gördülər ki, mənim hiç qoyun yatağım yoxdur, araşdırdılar ki, hiç mənim qoyunum olmuyor. Təzələnə də bu səfər gördülər, hamısı yalandır da, kim nə demişsə yalan demişdim. Mən də məhətdə qalmışam ki, məni kim idi tutdurur? Sən tək aparmışlar, yoxsa kimsə? Mən tək getmişdim. Yox, yox, ondan sonra mənim qardaşımı gətirdilər. Ha, qardaşım. Məni Bakıda, məni oğlum hərbi xidmətdədir həmin vaxtı. Bax, indi gözlük bir-bir üçün yadıma düşür, baş pozulu valla. Mənim oğlumun şəkilini göstərdilər, ölmüş bir meyit şəkilini. Dedi, bax, görsəm, oğlumu güllələtmişik. Arvad uşağını güllələtmişik. Başım onda pozulu. Kim onu göstərdi? Orada müstəntiq vardı Bakıda. Nə ilə adı müstəntiq? Yalan deyərəm. Biri kapitan idi, biri patpolkovnik idi. Dedi, arvadı bir güllələmişik, oğlumu güllələmişik, kızı bir... Mən özüm istədim pəncərədən atam, ata bilmədim, qoymadı. Çünki əlimdə qan dal, qılçamda qan dal. Dedi, görürsən, oğlumu da güllələmişik, sən bu sənətə qol çək. Heç bir sənətə qol çəkmədim. Məcbur edildirə solağa bir qol çəkirdim ki, mənlik deyir. Sol əlimdən ancaq qol çəkirdim oldu. Axırda da cənab nazirindən görüşdən sonra dedilər ki, bunun başını meşə çıxardım. Məni elə günə qoymuşdular ki, nə deyim valla. Ki ağlamaz, amma yadıma düşəndə ölürüm. Part deyirəm. Adamım yox idi dalıma düşür. Sonra dedilər ki, qardaşım təsdiq edib ki, bəs mənim qardaşım Erməni əməkdaşlıq edib. Dedim, qardaş mənim isə gətirin. Erşən İsmailov. Onu da gətirdilər, üzləşdirmədi. Dedik, bax, qardaşım, dedi, sən onu heç nə demə. Belə çöndüm, dedim ki, qardaş, mənim Erməni işlədim, görmüsən? Dedi, yox, ay qardaş, mən də öldürürlər ki, Müzəffər deyir ki, belədir. Ölmək istəyirəm. Allah haqqı ölmək istəyirəm. 68 təbəldən ölmək istəyirəm. Bu üçün yaşamaq olar Azərbaycanda. Daxili orqanım ağrıyır. Allah'ın dozu bir dənə əməliyyat olmuşam. Baş pozulur bir dənə. Yaddaş itir. 2 dəqiqədə sonra şadım yadımdan çıxır mənim. Öz nömrəm yadımdan çıxır. Nə tərbi döyürlərsə mənim. Beyin pozulur məndə. Əzab çəkirəm. Allah'ın dozu. 2-3 dəfə istəmişəm özümə qəsd edib, fikirləşmişəm ki, deyəcəklər ki, bunda bu iş var ki, özünə qəsd edib öldürdüm. Sonra deyirəm, mən işim, oğlum var. Uşaqlı hara işə gidip deyirəm, qoyam, deyirlər ki, sən vətən xainin. Ay, mənim nədə vətən xainin var? Hansı işi görmüşəm? Heç nə, nə ilə bağlı? 234.1, 228.1 ilə məni bağlayıblar.
Günahsız. Tövbe tövbe, min tövbe günah. Ölürüm, yata bilmirəm. Gece daxil orqanlarımı öldürürüm mən. O qədər dövmüşdür. Mən bir ay bantezimdə üzür istəyirəm. Həm bağışlayın. Efir sözü deyim. Həm qan işəmişəm. Həm üzür istəyirəm. Öyümüşəm, kusanda qan qısmışam. Amma yenə deyirəm, ilahi şükür. Şükür ki, salamat qayıtdım onların əlinə. İnsan o qədər döyürlər, o qədər əzab verirlər. Bir gündə 4 dəfə mən toka verirlər. 4-5 nəfəri də hərəsi bir tərəfdən toka verirlər. Quran haqqı elə bildim ki, daxil orqanım ağzımdan çıxır. Bir elə döyürlər, mən işinə qol çəkmirdim. Deyirəm, mənim nədədir günah? Günahsızam, nəyə böyle qol çəkməliyəm? Deyirəm, yox, bura qol çəkməli. Ailəmlə məni hədələdilər. Arvad uşağımı güllələmişik, dedilər. Sonra bir meyyət şəkili göstərdi. Ya tanıyıram, sifətdən tanıyıram. Polkovnik idi, bir dənə də kapitan idi müstəntiq Bakıda. Ağır cinayətlərə də çıxartdılar məni. Dedilər belə-belə. Mən oğlum hərbi xidmətdə dedi oğlumu gətirib güllələtmişim, beynini tullamışıq. Üzə onda beyin çöndü, özüm istədim atam pəncərədən. İmkan vermədi, pəncərə plastik idi. Dedilər bax görsən oğlumu güllələtmişik. O həqiqətən də baxdım ki meyyət, amma bir dənə Allah məni onda istədi ki diqqətlə baxanda baxdım ki bədən başqadır, baş başqadır. Predir qeyliblər. Bir onunla təskinlik tapdım ki, mənim axı günahım yoxdur, oğlum niyə öldürdün məndilər? Məni qoymadı. 6 ay mən evimdən əlaqə saxlaya bilmədim. Nə təsəvvür edim, nə tərk döymüşdəsə evimin nömrəsi yadımdan çıxmışdı. Ailəmin adı yadımdan çıxmışdı, oğlumun adı yadımdan çıxmışdı. Mən Tərtərə məhkəməyə gələndə mənim yoldaşım üzr istəyirəm. Dedi, bəs Murad dedim, Murad kimdir? Dedi, elə təsəvvür oğlumu da. Dözə bilmirəm. Gəlirlər bəli. Lazım olarsa kimə demişəm. Demişəm. Mən bir dənə bu şeyi gözləyirəm. Yol açılsın, çıxıb gedəcəm Azərbaycan. Gedib oturacaq başqa yerdə. Deyəcək ki, nə idi mənim günahım? Günahsız idim. Adları da bir-bir deyəcəm hamısını. Burası qorxuram burada. Çünki bir oğlum var bir dənə. Mən oradan da çıxanda, türmədən də çıxanda, zon 14-dən çıxanda madilə ekib gedib kimisə adını çəkərsəm, ha. İndi də dərdilərsən. Uşaq işə götürək qoya bilmirəm. Valla uşaq işə qoya bilmirəm. Mən əzab çəkirəm. Uşaq deyir, görürsün mənim oğlum nə boydadır. Əsgərə gedib sərhət xidmətində olur. Deyir, ata hərbiyə gedim. Deyirəm, ged işə eləyir, gedir. Yox, olmaz sənin oğluna. Hara deyirəm, deyirlər, olmaz. Açıq demirlər. Deyir, üstümdə adı var. Deyirəm, nədir, mən nə işə çəkən olmamışam bağım. Nə silah hərdiyən olmamışam. Deyir, yox, sənin üstündə vətən xaini. Deyirəm, nədədir mənim vətən xaini? Sübut edeyim, vətən xaini. Mən əgər sübuta getirirsə, mən özümü öldürərəm. Axı, mən olmamışam. Mənim nəsilimdə, kökümdə vətən xaini. Mənim əmim şəhiddir. Allah cəmi şəhidlərə rəhmət eləsin. Mən yəni o qədər alçaq, qurumsaq oldum ki, mən elə bir şeyim. Olmamışam, olmaram da. Özümü öldürərəm, amma mən elə səhvə yol vermərəm. Amma nə olsun, hara gedirsən deyirlər budur. Dostlarının şiçinə çıxanda mən başım sallanmaşam. Dünən tutulmamışdım amma mənlə üzr istəyirəm, əl verib görüşən adamlar indi məndən aralı gedir. Günahsızam mən. Mənim xahiş edirəm günahsızlığımı sübuta getirəsin. Bu ad götürürsün üstümüzdə. Məhkəmədə sən nə ittiham elədilər? Məhkəmədə heç nə. Dedilər ki, sənin heç nəyə sübuta getirilməyib. Gəl bu 234.1-ə, 228.1-ə qol çək. Dedim, nədir o? Dedi, gör nəşə yoldan tapsa. Ağır cinayətlərdə də o maddədir. Dedi, sən Tərtərdə maşını ilə getdiyin yerdə yolda sipişkə qarab qazı. Dedim, elə onda Tərtər cəmatı keflədi ki, tövbə tövbə onu qabağıma qoy, tanısam Allah mağərim olsun. Tanımıram o nə işin nə olan şeydir. Nəsilimdə, kökümdə yoxdur elə bir şey. Bu günə kimi də şükür Allahıma, Rəbbimə şükürlər olsun. Dedilər ki, narkotikdir. Döydülər, öldürdülər. Dedi, heç olmazsa, yamından ya səni gülləyəcəyik. Mənə apardılar, çıxardılar, bantizmdə bir yer var. Dedi, sənə deyə, yuxarıda patolog kimi şeylər vardı, belə deyik. Dedi, görsən, orada səssiz gülləyəcəyik. Dedi, mən öldürün canım tutarsın, da bezmişəm. Məhkəmə harada baxdı? İki dəfə Bakıda ağır cinayətlərdə oldum. Sonra Tərtər məhkəməsində. Yadım, Bakın kim oldu? Yadımdan çıxıbdı. Yadımdan çıxıb. Nə qədər alır? 6 il, pul gücünə 3 ilə yendirildi. 6 il? Bəli, pul gücünə 3 ilə yendirildi. 3 ilə də getdim. Necə yəni pul gücünə? Pulla çıxdım. Günahsızlığımda adamım yox idi qardaş, arxam yox idi. Nə qədər pul? Vallahi indi bilmirəm, yoldaşım tapdı, diləndə tapdı, verdi. Mən qalan həyatımı üzr istəyirəm, yoldaşıma boşluyam. Mənim dalımca sürünənim oldu.
Düz deyim, heyvanım vardı, maşınım vardı, hamısı satıldı, çıxdım, gəldim, müflüz idim. Heç nəyim yox idi. Allahıma and olsun, mən üçdə bir özüm istədim, öldürəm, masam öldürəm. Sonra öz-özümə fikirləşdim ki, ey ilahi pərvər deyərəm, deyəcəklər bunda bu iki səhvlik var ki, bu özünü öldürdü. Bir onun çatı düşdü boğazıma. Bir oğlum qalıb, üzül istəyirəm, üç qız, bir oğlum var. Qızlar köçüb, oğlum deyib, yanımdadır. Heç ara işə qoya bilmirəm, heç ara. Bak, buranın haqqı ağrıyıram. Pulum yoxdur gedən ameliyyatlərə. Əməliyyat elətməyə imkanım yoxdur. Aynen. Tərtər məhkəməsində verdilər. Bəli, bəli, bəli. Tərtər məhkəməsində dedi, öz də mənə dedi ki... İstintaqlar da getdi. İstintaq ancaq de, Gəncə, mənim pardırlar Bakıya. Bakıdan sonra nə qədər 6 ay məni gizlətdilər. 2 ay gizlətdilər məni. 2 aydan sonra təzəndən Bakıda məni apardılar Şuvalana, Kürdəxanaya. Oralarda. Sonra geldim Gəncəyə, təcrixanada kaldım. Gəncədən geldim burada məhkəməyə. Məhkəmədə Gəncə məhkəməsindən geldim bura. Burada da dedilər ki, sən zakatsan, sən tutulmalısın vəssalam. Dedim, mənim günahsızam. Dedi, yox, zakatsan tutulmalısın. Hakim onun üzümə dedi. Dedi, sən zakatsan getməlisin. Dedim, kimdir? Tərtər ayın prokuroru, məhkəmənin hakimi dedi. Dedi, sən zakatsan getməlisin. Hökum var səndə? Mən getdim səhər 3 ilə. Yox, kağız, kağızlar. Hökum kağızı evdə olmalıdır məndə. Evdə olmalıdır hökum kağızı. Sənə orada... Getdim. Bəli, neçə ay sən axtardı ailə üzvlərini? Ailə üzvlərim 2 ay deyiblər, gəl mən evdə ev alladıblar ki, gəl mən öldürüb bozlaqla turluyublar meydimi. Gəl deyiblər ki, kürə atıblar mənim meydimi. Gəl deyiblər ki, nəvim harada ekskavatorla qaz basıblar. Həmən vaxtda oğlum hərbi xidmətdə olubdu. Bir evdə üzr istəyirəm, bir tək yoldaşım qalıb. O da baş yaşı havalanmıyor. Düşüb ora, ora, ara. Axırda 2 aydan sonra, təzəndən mənim şeylərindən sonra dedim, nə qədər elədim, mənə imkan vermirlər evdə. Çünki nə nömrə qalmırdı yadımda, nə tədə döymüşsünüz, öz adım özü yadımdan çıxırdı. Məsələ fikirləşdim ki, durum gedim, bir stəkan su içim. Dururdum əvvəl, fırlanırdım, dəli ki, xəstə qoyuna kim qalq, gəl oturur. Deyədi, uşaq içərdə kamera yollayacağım, deyədi, nə durdun, oxusan, deyədim, suyu çəkim. Deyədi, mən yadımdan çıxdım. Bak, birden məsələn evdən çıxıram, deyirəm, gedirəm tərtərə. Bir də yadımdan çıxıb, bir də baxıram ki, Bərdədəyəm. Evdən zəng elə ki, hara getmirsən? Deyirəm, Bərdədəyəm. Deyirəm, sən tərtərə bazara getməlisən. Bərdəyəm. Bir də yadımdan çıxıb, qayıdırım təzəndən. Bak, yaddaş pozulur. Harada cəzə çəkdirsən? Gəl, Bakıda. 14 saniyə cəzə çəkmirəm. Nə cəzə çəkdir? 1 ilə 6 ay 21 gün orada oldum. Qalanda komendaturaya çıxdım. Məhkəmə yoluna. 3-də 1-də. Yəni, orada da yenə polisiyə sap getdi. Söhbət ondan. Gəldim təzəndən komendaturaya, qalan ayımdakı 3 ilim tamam olana kimi, hər ay 120-150 mat pul ödədim komendaturaya. Pis vaxtı, işsizliyi, ajını, ondan buna bu dəqiqədə quranaq mənim borcum xitəyimdəndir. 5 dənə banka verəcəyim var. Zəfər bəy, sən o gördüyün işgəncələr ki var, deyirsən Bakıda. Və burada tərtərdə səni aparanda necə apardılar səni? Yəni, Birbaşa banditizm apardılar, yoxsa... Məni gətdilər tərtər şeyinə, prokurorluğuna, hərbi prokurorluğuna. Hərbi prokurorluğuna da qayıtdılar ki, İsmailin Müzəffər Zəfər olsan sən, dedim bəl. Dedi, sənin qoynun var, dedim, xeyr. Araşdırdılar ki, başqa bir adamdır. Təzəndən şöybə zəng elədilər ki, bu adamlıq heç nə yoxdur. Təzəndən şöybə aparandan sonra şöybə dedi ki, çıx ki. Sonra dedi, oradan zəng elədilər ki, yox, saxlayın. Gəldi şöbədən də bir... Hərbi prokuror dedi ki, sağlayın. Hə, yox, hərbi prokuror dedi ki, bu adamın heç nə yoxdur, bu adamın adı familiyə səhv verilibdir. Şöbəyə gələn sonra kim dedi və saxlayın? Şöbədən dedilər ki, onu saxlayın, bıraxmayın, gəldik. Gəldilər, burada mənə apardılar şöbəyə, şöbədə də rəyəsə oturdu. Kim apardı, şöbədə kim apardı? Valla nəmə, yadımdan çıxıb, belə sifətlə tanıyıram. Apardılar sən şöbəyə? Apardılar şöbəyə, şöbədən də narkomaniyanın rəyəsi vardı, anar bilmirəm nə idi, başım çıxmır. Onlarla nə apardılar mən oraya, oradan da rəyəsin yanında. Orada da vurdu, mənim dişimi qırdı. Kim? Anar idi, narkomaniyanın rəyəsi. Bu deyil. Hə, orada qırdı. Orada mən dedim, mənim nədir günahım, ona kimi də bir dənə iynə qoluna, bir dənə yanımdan vurdular. Belə kresloda oturdum, gördüm şöbə yox, başıma fırlar, heç nə hiss edəm. Özüm görür, amma heç nə hiss edəm. Burada ilə onda hiss edəm ki, qoluma girib kəpəzi yapardılar mənə. Saat neçə idi bilmirəm, bir də gördüm kəpəzidən uzatmışlar qravada, halsız vəziyyətdir. Bir də oradan gətdilər başıma meşhur, atdılar qanda, qolumda qanda, qıçımda qanda, gördüm maşın getdikcən, vayana gedirəm, vayana gedirəm, dağıram, vayana qaçıb düşürəm, vayana maşına düşürəm. Ondan sonra da getdim Bakıya? Getdim Bakıya, başında meşhur idi, saldılar bir otağa, bir heç nə hiss eləmirəm, ölü kimi idim. Oradan da səhərə yaxın idi, açdılar,
apardılar, dedi bura birisi, hara dedim ki, dedi bura bantizmin palı aldı. Sen cinayet içersin, dedim ne cinayetim var? Dedim ne cinayetim var, dedi sayın subuta getirerdi, tertel dedi şeyinden, ne derler o, Ermenilerle böyle bir söz ediyor. Dedim, benim hiç neden haberim yoktu. Dedi, tertel prokurorumla danıştılar, dedim böyle. Dedi, ne oldu? Dedim, hiç neden. Alt familya sef vermişti, benim şöbeyi getir, şöbe. Orada da tezlerinden, ne bilmiyorum, kara günüm öyle hemen günden başladı. Bakmayarak ki dediler ki senin adın familya sef evet. Geri ama onunla da sen... Onunla da bir ay meri zulüm. Allah'a and olsun. Günde 4-5 defa toka verirdiler beni. Her alanı mı toka verirdiler? Bedenimden, boynumdan diye bakabilirsin. De gel bak. De bak bak bak. Burada bir boynum kasına bakın. Bak. Görsünüz bak kırıktı bu. Uy, ha, ha, bak kırıktı bu. Burnuma bakın kırıktı. Başım burasına bakın. Patinkayla vurup patladılar başımı. Ayağıma baksanız. Ne ya? Bezeydi. Eller üzül istedim yukarıya bak görsen. Bu dakikaya bir bakan olsa diğer şey bu indi yaralar. Bezeydi. Bir gösteriyorum onu. İyi bakın. Bak yaralar işliyor hele ayağımda. Hmm, bir de o boynumun dalını bir de göster. Bir boynum bıraktırdı. Ha, o onu elinden tut ha, o kırık. Bir de bak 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 görsen, gözüm görmüyor. Ha, gördüm. Bak burada. Başımın ortasıdır. Sonra göster bunu. Öyle bir de bak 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 bak, çalarım görsüz. Ha, bak, yanık yerlerde. Bak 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 bak. Tok, öyle bilirsen ki tokun izi. Üzül isterim bir de bu yerimi de koyayım. Ha, cinsiyet organında. Toka verirdiler. Koydular polise doping kaynağının üstünden hazırlar. Orada toka kollarındaki kandalların izine bakın. Bakın bak, dikkatle bakın yöresi bak bak bak. Damarım buradan kırılmıştı bak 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 kandalların izine bakın namısı. Haram koyu verirdiler. Cinsiyet üzülür istiyor. Kayamı. Ha, kayamı burada. Cinsiyet organını. Kayamı bir de özünü cinsiyet organı. Kola koyup dubinkanın ezildi. Kola koyup dubinkanın ezildi. Şşşt ne gün doğmuştum ben. Tezden Gence'ye gelince sonra apadığım ben kara ciğerim 7 cm neydi dediler büyüyüp, dalağım büyüyüp, daxil organımda ne bileyim bağırsak ne ölürüm, zulüm çekirim, inanın. Aydın da Müsefer, aydın da. Buyurun Müsefer, talebin nedir? Tələbim bir dənə xahiş eləyirəm ölkə prezidentimizdən cənab İlham Əliyevdən Mehriban xanımdan xahiş eləyirəm ki bir dənə bu qara ləkkəni üstümüzdən götürsün. Mən yenə deyirəm günahsızam. Bir dənə onu götürsün, bir də maddiyyən ziyan ödənilsin. Mənim çalan xərcim çıxıb. Nə qədər xərcim çıxıb? Vallahi nə bilim. Maddi ziyan nə qədər? Maddi ziyan elə belə söylə tullasan 20 mindən yuxarı xərcim çıxdı mənim azad. Heç bir günahım olmadan. Günahım olmadan. İşgəncəyə məruz. Bəli, heç nəsiz. Nə qədər işgəncə altında qaldın sən? Bir ay mən bantezimdə padvalda qaldım. Bir ay. Utanmadı da işgəncə. Ha, bütün hər gündə 3 dəfə, 4 dəfə çıxardı. 5 dəfə elə onu toka verirlər mənə. Ay. Gündə də ki nə qədər insan deyir. Burnum deyə qırılıb baxırdım. Nəfəs alamıram. Mən burnumdan nəfəs alamıram. Bak bir dən otururam evdə heç nəsə baş pozulur. Çıxıram. Evdə də deyirəm ki gördünüz ki məndə biraz bir balaca nəsə hiss elədiniz. Üzr istəyin yoldaşım olmayın. Deyirəm gözüm məndə bir balaca hiss elədiniz nəsə var. Dillənməyin. Cavab qaytarmanda asıl olmur özümdə. Heç nəyə gözüm görmür o vaxt. Başa düşdüm. Aydındır. Başqa. Başqa nə deyə bilərəm? Lazım olarsa yenə deyirəm. Hamısını bir-bir adlarını deyirəm. Amma bir dənə təhlükəsizlik təmin olunsa. Hamısının adını çəkə bilərəm. Bir dənə təhlükəsizlik təmin eləmək istəyirəm ki oğlumla mənim yani üzr istəyirəm. Tərtərəmdə yaşayıram. Oğlum da bir də yeznələrim də. Yəni təhlükəsizlik təmin olsa mənim fikrim odur. Bir dənə fikrim odur ki ya gedəcəm Bakıya Allahımıza and içmişəm. Rəhmətli Heydər Əliyev hekayəmdə özüm yandıracağım ki mənim nə idi günahım? Günahsızam. Niyə mənim bu yaşımda mənim qoca vaxtımda mənə şərə saldınız? Nə idi günahım? O məni tutduranlar çıxsın üzə. Görün nə deydi mənim günahım. Tutduranlar. Aydındır, aydındır. Bir oldu, də maddiyyən ziyan ödənilsin. Oldu. Oldu Müzəffər. Səbirli ol inşallah. O başqa fikirlərdə, xəyallarda, beynində hər şey yaxşı olacaq. Haqqı öz yerini tapacaq. Bir də nə vaxt lazım oldu soğadlar sevməyi. Hə, o təhlükəsizliklə bağlı məsələlər. Hə, təhlükəsizliklə təmin olunsa problem deyil. Oldu. Oldu. Sağ olun. Sağ olun. Səbirli olun. Sağ olun. Sağ olun.